Salam, əziz və dəyərli Elyar qərim. Səni doğum günü münasibətilə ürəkdən təbrik edirəm. Sənə uzun ömür, can sağlığı, bu sənət yolunda bol-bol uğurlar arzu edirəm. Mən də bir aşıq havasından səni təbrik etmək istəyirəm. Elə sənin öz yazdığın şeirlə səni təbrik edirəm. Yamanca halını perişan gördüm, gözlerinde min bir sual var idi, hamsını könlüme yazılan gördüm. Dedi özün düşün bir dərin dərin, ayrılıq doldurup sevginin yerin, o dəm gözlərimi yaşaldı gördüm. Oyandım, səhər yeri əstin əstin
boş hatır məni boyandı. Mən el yaram ey eşk oduna qalandım. Mən el yaram ey eşk oduna qalandım. Cismim ateş içrə yanırdı gördüm. Cismim ateş içrə yanırdı gördüm. Səhər yeli əsti əsti oyandım. Qızıl gülün xoş ətrinə boyandım. Mən el yaram eşq oduna qalandım. Cismim ateş içrə yanırdı gördüm. Cismim ateş içrə yanırdı gördüm. Bir daha təbrik edirəm. 100 yaşa, sağlam gülərüz yaşa. İnşallah görüşmək ümidi ilə. Öpürəm dəyərli qardaşım.